Axşamınız xeyir. Asif, əslində aksiyacıların bizim xilasımız Amerika və Birləşmiş Qərbdir. Amerika Ermənistana dəstək verə bilər kimi şuarlarla yanaşı, hökumətin də addımları anti-Rusiya mövqeyini ortaya qoyur. Elə çox uzağa getməyək, 9 noyabr görüşünün Paşinyan səbəbindən baş tutmaması, Rusiya mənbələrini yaydığı xəbərə əsasən iclasa son bir gün qalmış görüşdən imtina eləmişdi. O tarixdən sonra baş verən hadisələr də bəllidir artıq. Avropa İttifaqına müraciət və Brüssel görüşü. Sizcə bu ardıcılıq bizə nə deməyə əsas verir? Yəni bu faktiki olaraq Nikol Paşinyan hakimiyyətinin Rusiya qarşı mənim fikrimcə son rıçaqlarından birini işə salması deməkdir. Yəni bundan öncə, daha doğrusu 9 noyabr görüşü gündəmə gələndə Paşinyan bundan imtina etdi açıq şəkildə. Ardınca nə baş verdi? Sərhəddə təxribatlar yaratdı, hansı ki bilirdik, yəni mətbuat məlumat da var idi ki, 9 noyabr görüşünə, məsələn, Rusiyanın keçirmək istədiyi görüşün əsas iki gündəmi var, sərhədin delimitasiya və demokrasiyası prosesi, o cümlədən kommunikasiyaların müzakirə edilməsi. Yəni Paşinyan dərhal görüşdə imtinadan dərhal sonra sərhəddə təxribat yarataraq, bu həm Bakıya qarşı, həm də Rusiyaya qarşı, Rusiyanın gündəliyinə qarşı verilən mesaj idi. Ardınca nə baş verdi? Avropa İttifaqına, yəni Rusiyanın görüş təklifini imtina etdikdən sonra Avropa İttifaqına müraciət edərək iki tərəfli görüşün məhz Qərbdə Avropa masasında keçirilməsindən cəhd edib, belə çalışdı və əslində Charles Michelin zənginə sonra bu proses baş tutdu. Yəni dekabrın 15-də artıq tərəflər görüşəcəklər Şərq tərəfdaşlıq sammiti çərçivəsində. Ardınca isə artıq bugün baş verənlər, mitinglərin keçirilməsi və anti-Rusiya mövqeyinin ortaya qoyulması, küçələrdə mesajların verilməsi. Bu, Nikol Paşinyan hakimiyyətinin Rusiyaya qarşı növbəti, hətta deyərin son rıçaqlarını işə salması deməkdir. Məqsəd nədir? Rusiyanın qurduğu masada maksimum dərəcədə Ermənistanın maraqlarını təmin etmək. Çünki belə deyək, Paşinyan hakimiyyəti qərbə üz tutmaqla, yəni Rusiyanın vasitəsini alternativ yaratmaqla buna çalışdı. Lakin Rusiya prezidenti Vladimir Putinin Paşinyana zəngi göstərdi ki, yəni hələ də belə deyək, Lorle desək, bu ölkənin ipləri hələ də Rusiyanın əlindədir və Rusiyanın təzyiqi qarşısında belə deyək, ən azı tələbləri qarşısında geri çəkilə bilmir. Və məhz Paşinyanın məqsədi də Rusiyanın qurduğu, ümumiyyətlə əvvəldən Paşinyan məlum idi ki, belə bir görüşdə imtina edə bilməyəcək. Əslində, prosesi uzatmaq, müəyyən bir mövqələr əldə etmək, daha doğrusu, o cümlədən Rusiyanın mövqəyinin də dəyişikliyə nail olmağa çalışmaq idi. Bunun üçün atdığı atmada əslində buna hesablanıb və son mitinglərdə bir növ Moskvaya mesaj verməkdir. Yəni, bir növ belə deyək, Ermənistan xalqı sizi istəmir və buna səbəb deməz Azərbaycanın, belə deyək, Paşinyan hakimiyyətinin nöqtəyi nəzərindən desək, Azərbaycanın maraqlarını müdafiə etməkdir. Asif bəy, bəs necə fikirləşirsiniz? Yəni, aksiyalar keçirirlər, həm açıqlamalar da var Paşinyan administrasiyasından, yəni bəzi üzvləri deyə bilərik. Yəni, Moskva bu Ermənistandakı anti-Rusiya mövqeyindən meyllərinə xəbərdardırmı və bu, ümumiyyətlə, rəsmi basın Moskvanın Ermənistan siyasətində, Ermənistana yanaşmasında nəyisi dəyişəcəkmi? Təbii ki, Moskvanın xəbəri var. Hətta 9 noyabr görüşündən imtina etdikdən sonra belə mənim fikrimcə, yəni, rəsmi Moskva, Rusiya bilirdi nə baş verir, Paşinyan hakimiyyətinin hansı oyunu oynamaq istəyirini bilirdi. Əslində, sonra qeyd etdiyimiz kimi, yəni, Putinin Paşinyana zəng etməsi də bir növ, yəni, bu prosesdən xəbərdar olmasından irəli gəlir. Və siz də bayaqçı xəbərdə sizə qeyd olunur ki, Putin həm də Şarl Mişel ilə danışdı. Yəni, bir növ Rusiya həm bölgəyə daxil olmaq istəyən qüvvələrlə öz vasitəsi, öz hakim rolunu göstərir. Həm də Nikol Paşinyan hakimiyyətinə bir növ mesaj verir, yəni dərs verir, belə deyək, yəni mərkəzdən qaça bilməsən, Rusiyanın nəzarətindən çıxa bilməsən. Fikrimcə, bundan sonraki prosesdə Rusiya hakimiyyəti dəbir ki, Ermənistanla bağlı siyasətində müəyyən bir korrektlik edəcək. Ermənistanla bağlı deyək, daha doğrusu Paşinyan hakimiyyəti ilə bağlı. Yəni, bu həm Ermənistan müxalifətinin gücləndirilməsi olar, həm o cümlədən Ermənistan ordusu daxilində müəyyən bir Rusiya bağlı qüvvələr var. Təbii ki, onların üzərindən müəyyən bir addımlar ata bilər. Ən azından söhbət Paşinyanın devrilməsindən və yaxud da onun hakimiyyətindən getməsindən getmir. Yəni, daha çox
dərs vermək baxımından, təzyiq etmək baxımından. Bu məsələnin Ermənistan tərəfi. Amma burada həm də Rusiyanın Azərbaycanın Azərbaycana doğru yönələ biləcəyini düşünürəm. Əslində, çünki bugün bölgə ilə bağlı, bölgənin gələcəyi ilə bağlı gündəlik Bakının və Moskvanın gündəliyi belə deyək eynidir. O cümlədən Ankaranın da gündəliyi eynidir. Yəni iki ölkə Ankara və Rusiyanın anlaşmasından sonra Azərbaycanın da təbii ki, yaratdığı yeni reallıqda bu bölgənin gələcəyini üç ölkə həll edir. Və burada Ermənistan tərəfi bir növ məcburdur bu prosesdə razılaşmağa. Hesab edirəm ki, yəni, Bakının bu cür addımları Azərbaycanın da əlini gücləndirə bilər bu üst tərəfli masada. Aydındır. Təşəkkür edirik sizə Asif bəy, minnətdarıq efirimizə bağlandığımız üçün.